Məhəmməd Vahidə, Bərdə rayon sakini, Əliyev Nur Səfa, Əl Səfa oğlu, o mənim 31 min manatımı dələduzluq yolu ilə alaraq məni aldadıb, əxlaqsız hərəkətlər edib. Mən dəfələrlə şikayət vermişəm, şikayətmə baxılmayıb. Mənim şikayətim Bərdə rayon prokurorluğu Rəşad İskəndərov və Ruslan Əhədovdandır. Mən dəfələrlə Ruslan Əhədovun qəbulunda olmuşam. Mənə axırıncı dəfə qəbulda olarkən Ruslan Əhədov mənə nömrəmi istədi. Hətta mənə dedi ki, yoldaşım burada yoxdur, mənə yaşamağı təklif elədi. Mənə əxlaqsız hərəkətlər edərək əl-qol atdı. Hətta mənim əlimdə heç nə olmayaraq mən ona heç nə deyə eləyə bilmədim. Əgər əlimdə sumkam olsaydı, mən onun başına vurmuşdum onu. O mənə əxlaqsız hərəkətlər elədi. Sonra mən onun təklifini rədd etdikdən sonra o mənə dedi ki, gözdə sənin işinə baxılacaq. Mən cənab nazir Vilayət Eyvazovun qəbulunda olmuşam. Cənab nazirimiz mənim işimə baxılması üçün tapşırığını verib. Onun buna baxmayaraq mənim işimə baxılmır. Bərdə rayon prokurorluğu Rəşad Ruslan Əhədov bu işin baxılmasına imkan vermir. Mən cənab prokuror Kamran Əliyevin qəbulunda olmuşam. Onlar da məni qəbul ediblər. Mən sözlərimi demişəm. Mən bunlar Bərdə rayon prokurorluğunda özbaşınalıqdır dəhşət dərəcədə. Hətta prokuror öz otağında oturaraq pabici oynayır. Mən bunu dəfələrlə nə qədər şikayət etsəm də mənim şikayətlərimə baxılmayıb. Cənab nazir, Vilayət Eyvazov, mən sizdən xahiş edirəm. Cənab prokuror Kamran Əliyev, mən sizdən xahiş edirəm. Cənab prezidentimiz Mehriban xanım, mən sizə bir ana kimi, bir qadın kimi, mən sizdən kömək istəyirəm. Mən iki oğul böyüdürəm. Oktyabr ayında əskərə yolla salacağım. Mən pis vəziyyətdə qalmışam. Mənim çöllərdə qalmışam. Bu insanlar mənə kömək etmir. Mən sizə ümidim sizədir. Hətta mən dəfələrlə Bərdə rayon prokurorunda demişəm ki, mən özümü öldürəcəm. İntihara cəhd eləmişəm dəfələrlə. Onlar mənə deyirlər ki, olan şeydir. Bəs mən qadın xeylağı, iki dənə uşaqdan qalmışam çöllərdə. Mən sizdən xahiş edirəm, cənab prezidentimiz. Mehriban xanım, mənə kömək edin. Bir qadın kimi, mən sizin dəstəyinizə inanıram, siz mənə kömək edəcəksiniz. Mən sizdən xahiş edirəm. Bərdə rayon prokurorluğu, Rəşad İskəndərov və Ruslan Əhədov barəsində qanunu tədbir görülsün və mənim bu işimə baxılsın.